Salam, Xoşgör Yeni TV'nin değerli izleyicileri. Məlum olduğu kimi, aprelin 5-də Avropa İttifaqı, Birləşmiş Ştatlar və Ermənistanın iştirakı ilə Brüsseldə üç tərəfli görüş keçiriləcək. Bu samitdə Ermənistanın hərbi dəstəyin göstərilməsi ilə bağlı razılaşmanın əldə olunacağı gözlənir. Əslində bu razılaşma nə Ermənistana, nə də digər tərəflərə hər hansı bir fayda gətirəcəyi gözlənilmir. Bu barədə söhbət aparacaq. Həm söhbətim Yeni Azərbaycan Partiyası Pir Allah Rəhim Təşkilatının sədri Emil Abbasovdur. Emil, xoş gördüyünüz, xoş gəlmişsiniz. Sağ olun. Emil, aprelin 5-də keçirəcək Brüssel görüşünün bağlı kifayət qədər müzakirələr gedir. Mən soruşmaq istədiyim məsələlərdən biri, yəni əsas məsələlərdən biri bu görüşün məhz belə deyək, aprelin 5-də təyin olunması. Nə baş verdi ki, bu görüşü bir qədər sürətləndirib keçirmək ehtiyacı hiss etdi tərəflər? Suala görə minnətdaram verir müəllim. Əsas məsələ ondan ibarətdir ki, Qərbi Ermənistan münasibətlərində bugün müşahidə olunan yaxınlaşma əslində Qərb üçün Ermənistanın dərk olunmuş zərurət olması deyil, daha çox Ermənistanın öz xidmətlərini təklif etməsi üzərində qurulubdur. Bildiyimiz kimi, əgər Ermənistan həqiqətən Qərbə inteqrasiyada səmimi olsaydı, niyə bu 44 günün müharibədən əvvəl olmurdu və ondan sonra olur? Ona görə ki, Ermənistan heç vaxt öz müttəfiqlərinə qarşı səmimi davranmayıb. Nə vaxtı ilə Qərbə qarşı, nə vaxtı ilə Rusiyaya qarşı. İndi də tarix təkrar olunur. Yenə də onlar öz ənənəvi xarici siyasət prinsiplərinə sadiq qalaraq öz himayədarını dəyişmək yolu tutublar. Qərb üçün bu məsələ daha çox Şərq-Qərb konfrontasiyası, qarşı durması baxımından maraqlıdır. Ona görə ki, bildiyimiz qədər Aktikadan Qəzziyə qədər uzanan Şərq-Qərb qarşı durmasında NATO-nun və Qərbin nəzərə çarpan uğuru İsveçin və Finlandiyanın NATO-ya üzv qəbul olunaraq Aktika cəbhəsində, yəni Rusiyanın və Şərq blokunun qarşısına önəmli bir siper çəkməsi oldu. Bu münaqişə Qəzzədə də davam edir. Qəzzədə məlum olduğu kimi hələ ki ateşkəsə nail olunmayıb, hələ ki proseslərin inkişafı hansı istiqamətə gedəcək dəqiq məlum deyil. İsrailin refaha hücum edəcəyi təqdirdə proseslər hansı yöndə cərəyan edəcək məlum olduğu kimi bugün Qərbdə də bir sıra dairələr İsrailə olan hərbi iqtisadi yardımları azaltmaq barədə çağırışlar edirlər. Yəni orada da vəziyyət mürəkkəb olaraq qalır. Lakin Şərq-Qərb qarşı durmasının əsas cəbhəsi Ukrayna-Rusiya cəbhəsidir. Və bu qarşı durmada bildiyimiz kimi Qərbin Ukraynaya etdiyi yardımlardakı, hərbi yardımlardakı axsamalar səbəbindən və bir sürü ölkələrin qanunverici orqanlarında Ukraynaya yardım barəsində ciddi fikir ayrılıqları olması səbəbindən Ukraynanın hərbi təşəbbüsü Rusiyaya verməsi qaçılmaz olub. Hələ əvvəlki söhbətimizdə də mən qeyd etdiyim kimi, Avdiyevkanın Rusların əlinə keçməsindən sonra hərbi cəhətdən Ukraynanın vəziyyəti xeyli gərginləşibdir. Rusların Ukraynanın içərilərinə doğru, xüsusən Dnipropetrovska doğru ilerləməsi ciddi şəkildə Ukrayna cəbhəsinin Dnepr-ə doğru yarılması ilə nəticələnə bilər. Bu isə əgər Zelenskinin özündə dediyi kimi ABŞ-dan gələn yardımlar miqyassız genişlənməsə Ukrayna məğlub olacaq. Yəni bunu artıq Zelenski özü də etraf edir. Yəni o vaxtı belə bir sualı təzələsək, yeniləsək, yeni bir cəbhə açma ehtiyacından doğan bir zərurət kimi çıxır bu qarşımıza bu görüşün keçirilməsi, yoxsa burada daha başqa məsələlər də var. Bəli, burada yəni, Rusiyanın bir növ necə deyirlər, uğurlar əldə etməsi bu prosesi həm də sürətləndirmiş kimi görünürmü? Bəli, yəni qeyd etdiyim kimi Ukrayna cəbhəsindəki uğursuzluqlar ona gətirib çıxarıb ki, keçən dəfə söhbətimizdə qeyd etdiyimiz kimi Rusiyaya qarşı yeni bir cəbhə açmaq niyyəti var. Yəni bu hipotetik olaraq mümkün bir variantdır. Bəli. Çünki gördüyümüz kimi Azərbaycanın birmənalı qələbəsi ilə başlatılan vətən müharibəsi Qərbdəki bir sıra dairələrin
yuxusunu qaçırıb. Onlar Qafqaz məlum olduğu kimi Şərqi Qərb arasında bir xabdır, birləşdirici nöqtədir, şimal, cənub, Şərqi Qərb dəhlizlər üzərində yerləşir. Bu ərazidə bir mənalı olaraq qərb yönümlü bir rejim qurmaq, istər Gürcüstan, istər Ermənistan, istər Azərbaycanda qərb üçün strateji əhəmiyyət daşıyır. Azərbaycan üzərindən oynanılan oyunlar məlum olduğu kimi baş tutmadı, nə Azərbaycanda daxili elektorat, nə cəmiyyətin böyük təbəqələri, geniş təbəqələri Azərbaycanda siyasi hakimiyyətin həyata keçirdiyi islahatlardan tərəfdar çıxdı, hakimiyyəti bilməli olaraq dəstəklədi. Son illər ərzində oynanılan bütün oyunlar boşa çıxdı. Kəşfiyyat orqanlarının azmına qarşı təxribatları boşa çıxdı. Bu yaxınlarda Fransa kəşfiyyatının bir şəbəkəsi də aşkar olundu bildiyimiz kimi. Yəni Azərbaycana həyata keçirdiyi müstəqil siyasətə diş batmır. Yəni qəlbin dişi batmır. Gürcüstan tərəddüdlərlə də olsa bu yol davam eləyir. Lakin nəzərə alsaq ki, yəni Gürcüstanı da baxmayaraq bizim İvanişvilinin nəzarətində olan bir hökumət var. İvanişvili də hazırda sanksiyalardan qaçmaq üçün Çinlə üzərindən öz biznesini qurmaq istəyir. Orada da bir balaca hiss olunur ki, vəziyyət düşündüyü qədər də bir mənalı deyil. Gürcüstan xarici siyasəti qərbə yönəlib, amma Rusiyanı da incitmək istəmir. Rusiyanı da bu barədə rəncidə etmək istəmir. Belə bir balanslaşdırma siyasəti aparır. Ermənistana gəlincə isə, Ermənistanın vəziyyəti burada daha mürəkkəbdir. Çünki Ermənistan Rusiyadan qopmaq niyyətini bəyan etsə də, Ermənistan iqtisadiyyatında Rusiya amili həll edicidir. Ermənistanın xarici ticarət dövriyyəsinin birinci yeri Rusiya tutur. 1,5 milyard ABŞ dolları həcmində xarici ticarət dövriyyəsi var. Bunun 1 milyard dolları Rusiyadan deməli gələn vəsaitdir. 500 milyard dolarsa Ermənistanın Rusiyaya ixracatıdır. 1 milyard dolarsa Rusiyanın Ermənistanın ixracatıdır. Ermənistandakı xarici investisiyanın təxminən 5 milyard ABŞ dollarına yaxın, bu da Ermənistana qoyulan ümumi xarici investisiyanın 50% təxminən. Belə bir ciddi asılılıq şəraitində Ermənistanın Rusiyadan iqtisadi cəhətdən qopması mümkün görünmür. Ağlasığan görünmür. Bəli, ağlasığan görünmür, real görünmür. Hərbi cəhətdən məlum olduğu kimi Ermənistan kollektiv təhlükəsizlik müqaviləsinin üzvüdür. Bu da belə məsələ deyil. Ermənistan bu yaxınlarda yenə Rusiyadan ödədiyi 400 milyon ABŞ dolları məbləğindəki silahın ilk partiyasını qəbul elədi. Yəni Rusiyadan silahlanma 90% bəlkə də daha artıq səviyyədədir erməni ordusunda. Fransadan alınan o Bastion zirehli transportörləri, Mistral hava hücumundan müdafiə sistemləri, bunlar Rusiyadan alınan silahlar müqabilində primitivdir. Hindistandan alınan silahlara gəlincə isə, mən bu yaxınlarda erməni hərbi ekspertlərinin rəylərini oxudum. Deyilirsə, həmin o silahlar o qədər primitiv ki, Hindistanın öz ordusunda tətbiq olunur. Hindistan dünya silah bazarında qala bilmək üçün həmin silahları Afrika ölkəni havaya verir. Nə var, nə var ki, dünya silah bazarında bunu adı keçsin və qalsın. Bazarı itilməsin. Yəni, belə silahlarla Ermənistan, yəni bu belə addımlarla gördüyümüz kimi Rusiyadan silah asılılığını azalda bilmir. Bir növ görüntü xarakteri daşıyır bunları. Rusiyanı şantaj eləməklə başlayır. Yəni, Rusiyanı şantaj eləyir. Amma bu şantaj həm də belə bir mahiyyət daşıyır ki, bəli, əgər qərb ilə bu münasibətlər alınsa, bayaq qeyd etdiyim kimi, həmin o iqtisadi göstəricilər ki var Ermənistanın, Rusiyanın olan, bunu qərb kompensasiya edə bilsə, öz xarici ticarət dövriyyəsində, o zaman Ermənistan çox rahat şəkildə iradəsini bəyan edəcək, Rus qoşunlarını nəinki Zvatnos hava limanından, bütün sərhəd məntəqələrindən nəticədə Gümrüdəki bazadan çıxarılmasını tələb edəcək və birbaşa olaraq qərb inteqrasiya yolunu tutacaq. Amma hər şey qeyd etdiyim kimi 5 aprel görüşündən müəyyən şeylər asılıdır, yəni müəyyən ipuzları biz alacaq 5 aprel görüşündən. Görək qərb Ermənistana münasibətlərində nə dərəcədə irəli getmək fikrindədir. Ehtimallar proqnozlar nədən ibarətdir? Bax, biz qeyd etdik hazırda Avropa İttifaqının ümumiyyətlə bir çox kollektiv qərb adlandıra biləcək dövlət nümayəndələrinin də dövlətlərin
missiyanın tərkibində nümayəndələri var. Kanada məsəl üçün var orada belə deyək də. ABŞ və Kanada belə ABŞ ayrıca çıxış edir. Kanada da. Bu indi mülki missiya xarakteri daşır. Yəni aprel görüşündən sonra ola bilərmi ki, burada bir hərbi çalarlar da hiss olunsun? Mahiyyətində təbii ki, hərbi var. İndi bugünə qədər bizim müzakirələrimizdə qeyd edir. Yəni o missiyanın tərkibində olan generallar, polis, keçmiş polis, jandarmeriya nümayəndələrinin olduğu nəzərə alsaq, yəni bir növ bunun hərbiləşdirilməsi istiqamətində müəyyən addımlar ata bilərlərmi? Ermənistan heç şübhəsiz ki bunu arzulayır. Yəni həm Rusiyanı daha ciddi şantaj eləmək üçün, həm də ki Azərbaycana qarşı bir növ gözdağı eləmək üçün. Çünki bütün qərb, kollektiv qərb mənim arxamdadır, NATO mənim arxamdadır. Amma mən hesab edirəm ki Ermənistanla Rusiyanın arasındakı iqtisadi münasibətlər, mən hərbi siyasını bir kənara qoyuram. İqtisadi münasibətlər bu bayaq qeyd etdiyim rəqəmlər səviyyəsində qaldıqca Ermənistanın Rusiyadan qopmaq şansları çox zəifdir. Doğrudur, Qərb Ermənistana sözdə garantiya verə bilər. Yəni Avropa İttifaqı, ABŞ, doğrudur da NATO sözü yoxdur, amma Avropa İttifaqı, ABŞ elə NATO-nun necə deyirlər, başqa mülki formada adıdır. Ermənistana hər hansı bir garantiya versələr, bu asılı olacaq artıq Rusiyanın məsələyə münasibətində. Lavrovun da son çıxışlarında mən müşahidə etdim ki, Ermənistanın bu addımları Rusiyada artıq ciddi şəkildə qıcıqlanma yaratmağa başlayıb. Hətta Lavrov belə deyək də, ötən günkü açıqlamasında belə bir ifadə var idi, vermək məcburiyyətində qaldım deyə, yəni münasibət bildirmək məcburiyyətində qaldım deyə söylədi. Yəni dedi, bir növ daxili işlərə qarışmaq istəmirəm, amma məcburam. Məcbur qaldığını söylədi. Yəni amma bir şey qeyd etmək istəyirəm ki, ABŞ və həmişə çıxışlarımda bunu qeyd etmişəm, Avropa İttifaqı, NATO, ABŞ hər nə qədər garantiya verirsə versin, bu Ermənistanın hərbi təhlükəsini təmin etməyəcək. Etməsi də mümkün deyil. Fiziki olaraq mümkün deyil, coğrafi olaraq mümkün deyil. Rusiya, əgər adı bir şey, Rusiya Ermənistanla iqtisada qədər kəssə, Paşinyan hakimiyyəti deyə biləcək. Paşinyan hakimiyyətə devrilsə, hakimiyyətə qərb yönümlər gəlməyəcək, Rusiya yönümlər gələcək. Yəni, qərbin oyunu burada çox riskli xarakter daşıyır. Bu da bizə deməyə əsas verir ki, qərbin marağı burada Ermənistan deyil, burada bayaq qeyd etdiyimiz kimi nəsə qarşılıq yaradıb ikinci zərfə açmaqdır. Eməm, o zaman bax, belə bir sual bizim başlıqda da ifadə olunub. Siz bir qədər öncə də qeyd etdiniz ki, Ermənistan müttəfiqlərini, havadarlarını tez-tez dəyişmək məcburiyyətində qalır. Yəni, xarici siyasiyyəti sanki bunun üzərində qurulmuş kimi görürsəniz. Əgər Qərb hiss edirsə ki, Ermənistan kimi, yəni nəyə gedib, sizin sözünüzə qüvvət olaraq da söyləyirəm bunu həm də, Ermənistan kimi bir tərəfdaşı bu yeni cəbhənin açılmasında istifadə etmək məcburiyyətində qalırsa, o zaman söyləyə bilərim, elə Qərb özü sıxışmış bir vəziyyətləri şimalla canıb arasında. Bax, bu bir qədər öncə qeyd etdiyimiz məsələ var, Ukraynadan, siz şimal qeyd etdiniz, Ukraynadan ta İsrail-Pələstin münaqişəsi məsələsini də qeyd etdik burada. Belə bir fikir yürütmək olur. Bəli, Ukraynadakı hərbi uğursuzluqlar, ki, böyük bir ehtimal ekspertlərinin fikrincə, hərbi ekspertlərin, 2024-cü il boyunca Ukrayna cəbhədə heç bir müsbət irəliləyişə nail olmayacaq. Əslində 2024-cü il Ukrayna arasında Rusiyanın irəliləmə ili kimi böyük bir ehtimal qeyd olunacaq. Bunu da Qərb bilir. Çünki elə faktlar var ki, bu 2-2-dir. Yəni, Ukrayna F-16-ları deyək ki, yaydan sonra olacaq. Orada hansı raketlər montaj olunacaq, orada nə bilim, o inteqral olunacaq F-16-lara, o uğurla tətbiq oluna biləcək mi? Bu özü şübhəlidir. Real texnikalar verdilər, hələ ki, özünü doğrultmur Ukraynanın reallıqlarında. Rusiya hələ ki, belə götürək, Qara dənizdə uğursuzluğa nail olsa da, Rusiya bir neçə gəmi itirdi və s. Quruda hələ ki, ilərləyir. Ümumiyyətlə, mahiyyətcə baxanda o geopolitikada talasokratiya və teorokratiya anlayışları var. Talasokratiya dəniz gücüdür, teorokratiya quru gücüdür. Rusiya, Çin kimi ölkələr heç vaxt qüdrətli donanmayla ölməyiblər. Və bu olmayıb heç vaxt olaraq. Onlar dəniz imperiyası deyirlər.
Bunlar həmçə tarixən quru imperiyası olublar. Teorokratiya olublar. Amma ABŞ, Böyük Britaniya, Avropa ölkələri adətən teosokratik bir geopolitika izləyiblər. Və bugün Qara Dənizdə Rusiyanın quruculuqlarının da səbəbi elə buradan aydın olur. Amma quruda gördüyümüz kimi durum fərqlidir. Bu baxımdan Ermənistan da bir quru ölkəsi kimi bu ərazidə Rusiyanın nəzarətində olub tarixən. İndi bu ərazidə Rusiyaya qarşı bir cəhbə açmağın uğurlu bir geliş olacağını hesab etmirəm və əgər orada Ermənistan başından yuxarı usullanmağa qərar versə, buna qalxsa, mən düşünürəm ki, bu cəzası da ağır olacaq. Sizin hansı həddə qədər gedə bilərim mən? Ermənistan, bax, bugünkü o yürütdüyü siyasət hansı həddə qədər irəliyə gedə bilər? Mən düşünürəm ki, İran... Yoxsa bu da 5 aprel görüşündən sonraki proseslərdən sonra daha aydın şəkillənməyə başlayacaq. Mən düşünürəm, heç şübhəsiz ki, 5 apreldən sonraki proseslərin gedişatına baxmaq lazımdır. Yəni, tarix göstərəcək. Amma mən düşünürəm ki, ermənilərin o qərbə inteqrasiya xətti İranın münasibətinə qədərdir. İran əgər, İran da Rusiya kimi Ermənistana eyni tepkini göstərə bilsə və təxminən buna bənzər bir təzik metodları izləyə bilsə, sakit izləmə prosesi görür. Ermənistan, mən düşünürəm ki, aqibəti laf faciə olacaq. Ermənistan qəlbinə inteqrasiya məsələsi yuxu olaraq qalacaq. Çünki, yenə deyirəm, mən bunu reallıqdan çox şantaj kimi gördüm Rusiyanın. Real heç nə yoxdur. Ermənistan qəlb eləncə də ticarət apar verir. Bir tərəf Türkiyədə, bir tərəf Azərbaycan. Cənub İran, İran da sanksiya altında. Bu qəlb eləncə ticarət aparacaq. Gürcüstan üzərindən də bu məhdud deyil. Gürcüstan üzərindən əgər səhərsiz gün o strateji malların Ermənistana gəlib ixalı məsələsi Gürcüstan ərazisində həyata keçirilsə, səhərsiz bunu Azərbaycan da Türkiyəyə tepki verə bilər Gürcüstana. Gürcüstan özü də axı yaxşı vəziyyətdədir. Azərbaycanın Türkiyənin münasibətləri pozulsa. Elə deyilmi? Yəni, bu baxımdan Ermənistanın hələ ki yeganə təhlükəsizlik qarantiyası odur ki, Azərbaycanla Türkiyənin münasibətləri düzəlsin. Məsələn, bir qədər fərqli prizmadan baxsaq, ticari-iqtisadi münasibətlər baxımından qiymətləndirsək, bax, çıxan mənzərə nədir qarşımıza? Əslində, bu bayaq dediyimiz kimi, o qlobal... Bir qədər geniş prizmadan baxanda bu məsələnin hökmən... Qlobal geopolitik qarşıdurmanın Qafqazdakı uzantısıdır. Aha. Qafqazdakı bir inhikasıdır. Keçən çıxışlarımızda qeyd etdiyim kimi, hipotetik olaraq qərb bizi, kollektiv qərb bizi şərq blokunda görür. Ermənistan isə baxmayaraq ki, bizdən daha çox şərqlidir. Yəni, KTMT üzvüdür, Avrasiya İqtisadi Birliyin üzvüdür. Buna baxmayaraq Ermənistan qərbə, kollektiv qərbə özünü daha çox qərbçi, daha çox qərb dəyərlərinə sadiq olan bir ölkə kimi təqdim edir. Oradan dəstək ala bilmək üçün. Lakin bu dəstək vədi də bildiyimiz kimi 5 apreldə bilinəcək ki, o qədər real deyil. Ermənistan məcburən Azərbaycana o 4 kəndi qaytarmalıdır. Bu da bir yaxın tarixdə olacaq. Bəli. Mən düşünürəm ki, əgər qərb həqiqətən sülh istəyirsə, o 4 kənd barəsində Ermənistana təzyiq göstərməlidir. Əgər həqiqətən cəhbə açmaq yox, sülh istəyirsə Ermənistana və Qafqaza. Söylədikləri kimi, yəni. Bəli, dedikləri kimi. Digər tərəflərə, bəli, Ermənistana, üçüncü tərəfə yönəlmədiyini söyləyirlər. Burada. Bəli, deməli ki, 4 kəndi qaytarırsan, o yerdə qalan 4 bizim eksklav, bir erməni eksklavı. Bunların danışıqlarını aparırsınız. Bu danışıqlar nəticəsində sərhədlərin delimitasiya və demarkasiyasına doğru addım atırsınız. Qərb bunları deyəcəksə, məlum olacaq ki, hə, həqiqətən də onlar Qafqazda sülh istəyir və Qafqazda sülhə, tam dayanıqlı sülhə nail olub bütün qüvvələrini Ukraynaya yönəltmək istəyir. Əgər belə olmayacaqsa, Qərb əksinə Ermənistana desə ki, sən öz siyasəti apar, heç bir güzəşt eləmə, biz sənin arxandayıq. O zaman məlum olacaq ki, Qərb ikinci cəhbə istəyir, qarşı durma istəyir. 5 apreldə veriləcək mesajlar bizi hansı qənaətə daha yaxın olduğumuzu göstərəcək. Yəni, indidən bir şey söyləmək açıq çətindir. Çünki, yenə deyirəm, real politik prizmasından baxsaq, ərazisindəki investisiyanın 50%-ni qoyan, xarici ticarət dövrəsində birinci yerdə olan bir ölkədən
qorxub qəlbə sığınmaq. Yəni mən gedirəm deyib getmək o mümkün olan şey deyil. Deyil. Yəni rasional yanaşma deyil. Yəni bunu hardan hansı məntiqlə baxsaq bu real deyil axı. Ona görə inanmaq çətindir ki, bu real istəkdir. Ona görə bu şantaja oxşuyur. İndi qərb bu məsələdə heç şübhəsiz ki, qərb də bunu başa düşür. Mən hesab eləmirəm. Amma qərb bunu fürsətə çevirmək istəyir. Yəni krizi, böhranı fürsətə çevirmək istəyir ki, madem Ermənistan ya vəlvələdən, ya zəlzələdən bu yolu tutubsa, biz də onu dəstəkləyək, qeyd etdiyim kimi. İki yol var, ya Rusiyaya qarşı burada, Şərq bloğuna qarşı yeni bir cəhb atacaq, ya da burada sülhə nail olub, bütün gücümüzü biz Ukrayna cəhbəsində yönəldik. Yəni bu, belə bir dualist bir vəziyyətdir. Ki bu da 5 apreldən sonra yenə deyirəm, onlardan, yəqin ki orada bir sənəd imzalanacaq, o sənəd yəqin ki onun ictimaiyyətə açıqlanan tərəflərdə olacaq, açıqlanmayan protokollarda olacaq. Ən azından açıqlanan tərəflərinə baxıb bir ümumi qənaətə gəlmək olar. Qəlbin ciddiyyəti var. Əmim, hazırki situasiyada bax bu vəziyyət region üçün, bizim bölgə üçün nə kimi təhlükələr əks edir özü? Ən böyük təhlükə ondan ibarətdir ki, regiondakı qeyri-stabillik, daimi atəşkəsin olmaması iqtisadi cəhətdən bölgənin cəlb edicini itirilməsinə səbəb olur. Bu hər üç ölkəyə, həm Ermənistan, həm Azərbaycan, hətta qonşu Gürcüstana belə investisiya axını dayandıran bir amildir. İqtisadi cəhətdən mənfi təsirdir bu bir. İkincisi, orta yol məsələsi ki var, hansı ki vahid yol, vahid kəmər, orta yol, orta dəhliz məsələsi. Məlum olduğu kimi, orta dəhlizi Azərbaycan bir növ aparıcı ölkələrdən biri kimi öz namizədliyini verir. Azərbaycandan böyük xab keçir, Azərbaycan hətta Ermənistana da bunu təşkil edir ki, ya Qafqazdakı bir inteqrasiya prosesində iştirak elə. Yəni, bu orta dəhliz məsələsində də bir axsam olacaq. Bu zaman sabit bir ölkə kimi İranın cəlb edici artacaq. Qafqazın yox, İranın cəlb edici artacaq. Baxmayaq, sanksiya altındadır. Çin onsuz da bu sanksiyanı tanımır. Əsasən tanımır, belə deyək. İran ərazisindən Türkiyəyə və ya oradan Avropaya işini qura bilər. Xaricilər baxımından. Hərbi baxımından nə ola bilər? Hərbi baxımından regionda sürətli silahlanmaya səbəb olacaq. Azərbaycanın bugün, belə deyək, iqtisadi resursları Ermənistandan 4 dəfə artıqdır. Azərbaycanın hərbi büdcəsi, Ermənistan hərbi büdcəsindən 4 dəfə artıqdır. Rezerv potensialı, mobilizasiya potensialı Ermənistandan 4 dəfə artıqdır. Yəni, belə bir vəziyyətdə əgər Ermənistan bu balansı pozmaq üçün sürətlə silahlanmaya getsə, Azərbaycan da məcbur olub sürətlə silahlanmaya getsə. Bu isə ölkələr həyata keçirəcək bir sıra sosial layihələrin ləngiməsinə səbəb olacaq, bir sıra investisiya layihələrinin ləngiməsinə səbəb olacaq bu cür sürətlə silahlanmada rəqabət. Bu baxımdan regionun yaxşı heç nə vəd etmir. Yəni, sıcaq çatışma, sıcaq təmas olmasa belə, bu cür revanşist və hərbi şantaj yolu istər-istəməz regiona həm iqtisadi, maliyyə, hərbi cəhətdən ziyan vuracaq. Yəni, bu belədir. Bunun başqa adı yoxdur. İndi, yenə deyirəm, 5 aprel görüşündən sonra o verilən deməcələr, verilən mesajlar oradan ortaya çıxadır. Verilməsindən rəhbərinin özünü aparmasından. Yenə deyirəm, 4 kənd məsələsi lakmus kağızdır. 4 kənd məsələsi indikator, göstəricidir. Əgər Ermənistan o görüşlərdən sonra o 4 kənd barəsində uzlaşması bir yol tutsa, konsensus yol tutsa, rasional bir yol tutub o 4 kəndi qaytarsa və anklav və eksikalların müzakirəsində başlasa, deməli, o 5 aprel görüşündə nəsə pozitiv çalarlar var. Yox, Ermənistan o görüşlərdən qayıdıb gələndən sonra o 4 kənd məsələsinin Azərbaycana bir qarış vermərik filan ritorikasından başlasa, deməli, o görüşlər nəsə başqa gizli məqamlar var. Görüşdə iştirakçı tərəflərdən biri də NATO tərəfində olduğu da qeyd olunur. Halbuki mən təqdimat zamanında 3 tərəfli görüş qeyd etdim. Amma təbii ki, NATO-nun iştirakçı tam detallı məlumatımız yoxdur deyə mən onu təqdim etmədə bir qədər 3 tərəfli kimi təqdim etməyə çalışdım. NATO nümayəndəsinin orada iştirakçı nə isə dəyişə bilərmi? Yəni, bax, burada hərbi çalarlıq baxımından. Bilsin, NATO, mən belə baxıram, bir mənalı olaraq
Ermənistanın yanında ola bilməz. O iştirak həm də bizim o söylədiyimiz, yəni Qafqaz cəbhəsinin açılması mahiyyətini ortaya qoymurmu həm də qədər? Bəyək qeyd etdiyim o hərbi və iqtisadi reallıqlar fonunda burada cəhfə açmaqla bəyək qeyd etdiyim kimi elə də real görmür. Sadəcə burada baş qatmaq kimi bir şey. Yəni ikinci dərəcəli, üçüncü dərəcəli nəsə bir təxribat törədib az da olsa Rusiyanın diqqətini yayındırmaq məsələsi var. Məşğul etmək. Bəli, məşğul etmək, yayındırmaq məsələsi. Çünki ikinci cəhfə üçün bu real deyil. Azərbaycan isə ümumiyyətlə hədəf ola bilməz burada. Ermənistan qeyd etdiyim kimi insan resursu 4 dəfə az, iqtisadi resursu 4 dəfə az, hərbi büdcəsi 4 dəfə az. Ermənistan heç, bilirsiniz, o silah almaq da elə belə məsələ deyil. O silahı işlədən mütəxəssislər lazımdır. O silahların ehtiyac silahları lazımdır. O silahlardan başa çıxan, onları təmir edə bilən böyük bir peşəkar heyət lazımdır. O silahın istehsalı olduğu ölkədə bunun təhsili təşkil olunmalıdır ki, getsin orada təhsil lazımdır. Bu uzun məsələlərdir. Bu birdən-birə olunan məsələlər deyil. Hələ silahın keyfiyyətini qoyan bir tərəfə. Bəyək qeyd etdim ki, o silah özə bir keyfiyyətli silah deyil. Amma bütün bu amilləri sayındır. Ermənistan silahlı qüvvələri, ümumiyyətlə o hərbidən biraz məlumatlı şəxslər bilirlər. O istənilən taktiki birləşmələrin silahlanma və taktiki operativ təlimlərində o silahla bir inteqrasiya var, silahla bir uzlaşma var. Yəni sən deyək ki, NATO təlimini Rus minamiyyatı ilə həyat keçirə bilməzsin və ya NATO-nun manqası ilə Rus manqasının tərkibi, say tərkibi eyni deyil. Onların döyüş taktikası ilə Ruslarınki eyni deyil. Yəni, bu çox fərqli məsələlərdir. Ermənistan silahlı qüvvələrində zabit heyətinin 90% Rusiyada təhsil alır. Yəni, bundan Rusiyada təhsil almış 90% zabit heyətidir. Azərbaycan neynədir? Azərbaycan təxminən 90-cı illər əvvəllərindən başlayaraq Vətən müharibəsinə qədər ki, dövrə. 30 ilə yaxın bir müddətdə Türkiyədə zabit yetişdirir. Mütəxəssis yetişdirir. Hər mütəxəssis. Hazırlıq mərhələsini keçir. Zabit. Yəni bu 30 il Azərbaycan, deyək ki, İsrail olsun, NATO ölkələri olsun, ABŞ olsun, adıcı olaraq bu ölkələrdə professional yüksək kvalifikasiyalı əsgər zabit kadrları yetişdirir. Və həmin zabit kadrları gəldik 20-ci ildə müharibənin taleyinə elədi. Axı, Ermənistan birdən-birə mən NATO üzvü olacam deyə, mən NATO silahı alacam deyə meydana atılıb heç nəyi dəyişdirə bilməz axı. Ən əsası da yenə deyim, bunun iqtisadi potensialına yol vermir, coğrafi mövqeyə yol vermir. Yəni, bu çətin məsələlərdir. İndi yenə deyirəm, o dörd kənd ki məsələsi var, onlar nəlumdur ki, nə anklav deyil, nə eksklav deyil. O dörd kənd birbaşa üzən rahatsız. Bu görüşə qədər Ermənistan başnaziri Nikol Paşinyan, Ermənistan parlamentinin sədri Alin Simonyan qeyd etdilər ki, bu kəndlər Azərbaycan ərazisidir. Açıq tekstlə dedilər, yəni nə diplomatik bir dil istifadə etmədilər, nə başqa bir ritorika istifadə etmədilər. Paşinyan hətta Tavuş bölgəsində getdi, Tavuş bölgəsində yerli əhali ilə görüşdü, dedi, ay cəmat, bura sizin ərazimiz deyil. Yaşlı adamlara da soruşlar deyəcəklər ki, bu Azərbaycan ərazisi olub 91-dən sonra. Yəni, ictimai rəyi də hazırlayır, yerli sakinlərin də rəyini hazırlayır ki, bu dörd kənd versin. İndi 5 apreldən sonra baxacaq. Niyə edirəm? O görüşün qiymətləndirilməsi mən düşünürəm ki, 5 apreldən sonra o dörd kəndə münasibətdə olacaq. Ermənistan o dörd kəndi boşaltmasa, bilin ki, Ermənistan nəsə ciddi bir vəd alır. Qərbdən, kollektiv qərbdən. Yox, əgər o dörd kənd vermə prosesi sürətlənsə, bəyək qeyd etdiyim kimi, delimitasiya problemləri, anklav, eksklav məsələlərinə dialogu genişlətsə, başlasa, konstruktiv şəkildə, deməli, o 5 aprel görüşünün prosesə faydası olub, belə deyək. Aydındır. Mən sizə təşəkkür edirəm. Kifayət qədər maraqlı bir söhbət anıldı. Sağ olun, gəldiniz, minnətdarım. Mən minnətdarım, sağ olun. Hörmətli tamaşaçılar, yayınması başlayacaq. Çatır, xatırladım ki, qonağım Yeni Azərbaycan Partiyası, Pirallah Ərəni Təşkilatının sədri Emil Abbasov idi. Sağ olun, sağ olun.